Bilasuvarın yuxarı Ağalı kəndinin yolu bərbat vəziyyətdədir. Bu kənddə qış aylarında hərəkət daha da çətinləşir. Kənd sakinləri ilə yanaşı həmçinin müəllimlər və şagirdlər də palçıqlı yollarla məktəbə getməkdə çətinlik çəkir. Məktəb bir dənədir, çayın o tayı bizdə deyirlər. Buradan ora getmək üçün ən azından bir kilometr, kilometr yarım yol qət edirlər. 10 gündür remontdan çıxarmışam, baxın maşının vəziyyətini, altın çürüyün yadını çıxarmışıq. Tey palçıqda gəzirik. Asfalda çıxana kimi maşın olur lehim içində. Sakinlər deyir ki, yolun bu vəziyyətdə olması səbəbindən nə təcili yardım, nə də yanğın söndürən avtomobilləri vaxtında hadisə yerinə çata bilir. Üstəlik, taksilər də bu kəndə baha qiymətə gedir. Bizim yuxarı Ağalı kəndin yolu yoxdur. Təcili yardım da ya öləndən sonra gəlir, ya heç gəlmir. Bu yolumuzu qışda palçı, yayda torpaqla yaşaya bilmir. Bu tikədən gedəndə nəfəs almaq olmur. Pəncərəni də aça bilmirik, qapını da aça bilmirik, ev eşyamızı tozdur. Kənd bələdiyyə sədri Şırxan Zaliyev yolun bərbad olmasında sakinləri günahlandırır. Deyir ki, kənd daxili yollar vətəndaşlardan yığılan vergi hesabına təmir olunur. Sakinlər isə vergini vaxtı-vaxtında ödənirlər. Vergi ödəyiciləri, vergiləri ödəyin. O vəsait müqabilində biz bu yola çıngıltıq. Əvvəllər bu yola bu çayın qumundan götürüb çıxırdılar. Haradasa bir ildir ekologiya icazə verir. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Nüşabə Hidayət qızı, Space Xəbər Biləsuvar.